Bakıda avtomobilində erməni dilində mahnı səsləndirib video paylaşan şəxs saxlanılıb. Bu barədə Oxaza Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidmətinin rəisi polis mayoru Elşad Hacıyev məlumat verib. Onun sözlərinə görə, təxirəsalınmaz əməliyyat axtarış tədbirləri ilə sosial şəbəkələrdə avtomobilin içərisində erməni mahnısı səsləndirən şəxsin kimliyi müəyyən olunaraq saxlanılıb. Faktla bağlı müvafiq olaraq araşdırmalar aparılır, təfərrüatı öyrənilir.